Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Nazirlər Kabineti xüsusi karantin rejiminde ictimai nəqliyyatın fəaliyyəti ilə bağlı qərar qəbul edib. 2021-ci il 4 iyul saat 00-dan 5 iyul saat 06:00-a dək, 10 iyul saat 00-dan 12 iyul saat 06:00-a dək, 17 iyul saat 00-dan 19 iyul saat 06:00-a dək, 24 iyul saat 00-dan 26 iyul saat 06:00-a dək, 31 iyul saat 00-dan 1 avqust saat 06:00-a dək ictimai nəqliyyatda, həmçinin Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti dayandırılır.